Maşdağada, Maşdağanın mərkəzində. Maşdağa Bakustore mağazasına üzbəüz 2 mərtəbə binalar var burada. 2 mərtəbə binanın ikinci mərtəbəsi. Mən videonun axırında ətraflı yerində göstərəcəm sizə, izləyicilərimiz. 65-70 kvadrat evdir, 3 otaq. Elə bir qiymətə deyilir ki, sənədimiz Kupçadır, daş binada, əziz izləyicilərimiz. Bura bizim qonaq otağımızdır, eyvan da birləşdirilib qonaq otağına. Gəl Azad buraya qardaşım. Qonaq otağı ilə üzbəüz 2 dənə yataq otağımızdır, çək oranı da. Bax bu biri yataq otağımız, eyvanı da var, bəli. Eyvana da çıxmaq olur. Gəl qardaşım, digər yataq otağını da çək. Gəl buranı da çək qardaşım sən. Bu da öz tam təmirlidir qardaşım. Aboyları, zadı, qapıları, laminatı, çox gözəl evdir. Qiymət də ki bu qiymətə yoxdur da. Burada bizim mətbəximizdir. İstilik sistem kombiri. Hə, Azad? Evet. İstilik sistemimiz kombiri. Yenə də mətbəxə eyvanımız birləşdirilib. Hə, çıxar bir dənə buradan. Hamam tualeti də çək ayrı-ayrı. Sənədimiz Kupça. Qiymətini deyim. Videonun bir dənə sona kimi izləyin, yerini də göstərəcəm sizə haradır. Qiymət 75 min manatdır, real alıcıya endirim olunacaq. Bir dənə çıxım yerində göstərim, təxmini haradır. Saxla videonu burada. Hə, Azabad çək, Bakustore mağazası qardaşım. Bakustore-la üzbəüz, əli ilə göstər bir dənə oranı. Bax, o üzbəüz həmin məhəllədədir. Əsas yoldan 100 metr məsafəsi var. Maşdağanın tam mərkəzidir. Bu təklifi qaçırmayın əziz izləyicilərimiz. Kupçalı 75 min, real alıcıya da endirim olunacaq. Sağ olun, bu qədər.